Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. 19 fevralda Ermənistan hərbi hissələrindən birində xidmət edən Ayk Aramoviç Petrasyanın ölümü ilə bağlı təfərrüat ortaya çıxıb. Oxu24.com Axaraz istinadən xəbər verir ki, Ermənistan İstintak Komitəsi Petrasyanın Tavuş vilayətindəki mövqelərdən birində öldüyünü açıqlayıb. Məlum olub ki, 19 fevral saat 12.45-də Petrasyan döyüş mövqeyindən başından güllə yarası alaraq ölüb. İlkin məlumata görə o, öz avtomatından açdığı atəşlə intihar edib. Hərbi qulluqçunun təhqir etmək tabiliyində olan şəxsə qarşı zor tədbiq etmək və ya zor tədbiq etməklə hədələmək, ha belə ehtiyatsızlıqdan hərbi qulluqçunun intiharına səbəb olmaqda şübhəli bilinən yüksək rütbəli müqavilə əsasında işləyən hərbi qulluqçu saxlanılıb. İstintak komitəsindən qeyd edib.